Her vaxtınız xeyir olsun, bizim əziz televiziya tamaşaçıları. Sizi deyib gəlmişəm, ey bizim türk dilli qonşularımız. Həmişə olduğu kimi, əhdimə sadiq qalaraq, bu görüşümüzdə də hər şeyi olduğu kimi sizin nəzərinizə çatdırmaq fikrindəyəm. Ona görə də necə deyərlər, həqiqət nə qədər acı olsa da buna baxmayaraq mən sizə həqiqəti deyəcəm. Gözün aydın olsun Azərbaycan, dövlətimin gəlha gəlidir. Hörmətli tamaşaçılar, şübhəm yoxdur ki, hamınızın xəbəri var ki, fevral ayının 21-də İlham Əliyev öz əziz həyat yoldaşı Mehriban Əliyevanı Azərbaycan dövlətinin birinci vitse prezidenti vəzifəsinə təyin etdi. Hərçənd ki, şəxsən mənim üçün burada yeni heç nə yoxdur. Əgər yadınızdadırsa, hələ ötən ilin payızının əvvəllərində referendum oyunu ortaya atılanda konstitusiyaya dəyişikliklər haqqında birinci mətnlər, məlumatlar meydana çıxanda hələ onunla sizlərə demişdim ki, ayının min oyunu bir armudun başındadır. Yəni, bütün bunlar, hamısı bu dəyişikliklər, birinci vitse-prezident postu, qalan vitse-prezident postları, konstitusiyada edilən digər dəyişikliklərin mənası hamısı birdir. Yəni, İlham Əliyevin məqsədi öz ailə diktaturasını daha da möhkəmləndirmək, gücləndirmək, Azərbaycanda bütün hakimiyyəti öz ailəsinin əlində cəmləşdirməkdir. Sözün doğrusu, ötən il sentyabrın 16-sında məlum referendum keçiriləndən sonra hökumət tərəfdarları, hakim klanın öz bəzi nümayəndələri də mətbuatda ehtiyatla asta-asta, aram-aram deyərdim ki, qorxa-qorxa, çəkinə-çəkinə yazırdılar ki, bəli, birinci vitse-prezident postuna ən layiqli namizəd ölkənin birinci xanımı Mehriban Əliyeva olacaqdır. Amma hökumət, mən belə hesab edirəm ki, bilərəkdən bu ötən 6 ay ərzində bu məsələni çox da geniş təbliğ eləmədi, çox da açıb artmadı. Bununla belə, bəzi klandan kənar, sistemdən kənar, onlara sistemsiz oyunçular deyirlər. Bəzi elə şəxslər arada bərədə nəinki Mehriban Əliyevanın birinci vitse-prezident postuna layiq olduğunu yazırdılar. Hətta daha irəli gedərək təklif edirdilər ki, Mehriban Əliyeva birinci vitse-prezident olandan sonra ölkənin, dövlətin prezidenti olmağa layiq bir adamdır və olsa daha yaxşı olar və sonra da yazırdılar ki, bəs o prezident olsa Azərbaycanın bütün dərdləri aradan çıxar, o Azərbaycana yaxşı-yaxşı bir gün ağlayar, Qarabağ məsələsini də həll eləyəcək, güya dünyada Azərbaycanın mövqələrini də möhkəmləndirəcək, hamı da yağın balın içində yaşayacaq. Amma İlham Əliyev özü susurdu. Referendumdan dərhal sonra bildiyiniz kimi İlham Əliyev hökumətə 6 ay vaxt vermişdi ki, hökumət güya konstitusiyada nəzərdə tutulan o dəyişikliklərin
reallaştırılması üçün konkret tədbirlər planları hazırlayıb prezidentə təqdim etsin. Siz də yəqin ki gözəl bilirsiniz, mən də gözəl bilirəm ki, əslində bu hökumətin işi deyil, o hökumət heç bir iş görən iş deyil, əlindən də iş gələn iş deyil, əlindən iş gələn hökumət də deyil, orada oturanlar, o pensionerlər oturublar, ancaq maaşların dövlət büdcəsindən alırlar, bir də ki, oradan buradan əllərinə fürsət düşəndə öz oğluqlarını eləyirlər və özlərinə sərvət toplayırlar. Onlarda nə savad, nə intellekt, nə elə bir siyasi, deyim ki, fərasət səviyyə yoxdur ki, onlar məsələn bir tədbirlər planı işləyib hazırla bilsinlər. Üstəlik nəzərə alsaq ki, həm o hökumət, həm də bütün Azərbaycanın siyasi elitası demək olar ki, o dövlətdə, o ölkədə İlham Əliyevi ən ağırlı, ən savadlı, ən təcrübəli, ən müdrik, ən güclü və s. və s. və s. hesab eləyir. Onunla o bir savadlar belə savadlı bir adama nə tədbirlər planı hazırlayacaqlar ki? Və belə də oldu, indiyə kimi hələ o tədbirlər planından nəsə nə bir şey yazmayıblar, nə də bir informasiya verməyiblər. Belə çıxır ki, heç yoxdur tədbirlər planı. Bəs onda soruşa bilərsiniz ki, İlham Əliyev niyə görə hökumətə 6 ay vaxt vermişdi? Məlum məsələdir ki, İlham Əliyev ölkədə davam edən dərin iqtisadi və maliyyə böhranı şəraitində, cəbhədə dalbadal baş verən uğursuzluqlar, beynəlxalq aləmdə Azərbaycanın rüsvayçıcasına biabır olması, küri diplomatiyasının ifşa olunması və s. və s. belə bir hadisələr fonunda İlham Əliyev 6 ay özünə vaxt götürmüşdü ki, hələ baxaq görək nələr olur. Ötən dəfəki görüşlərinin birində sizlərə demişdim ki, son bu müddət ərzində, referendumdan sonraki müddət ərzində İlham Əliyev nə eləyibsə həm daxildə, həm xaricdə ancaq öz o məhv olmaqda olan imicini qaldırmaq naminə eləyibdi. Bütün o hərəkətləri eləyib ki, az çox öz imicini xalqın gözü qarşısında biraz qaldırsın ki, bu təyinatları verəndə artıq xalq ona etiraz eləməsin. O cümlədən birinci vitse prezident postu. Nəhayət görünür, artıq vaxt vədə tamam oldu. O da özündə müəyyən bir güc tapdı və dünən, daha doğrusu fevralın 21-də öz xanımını ölkənin birinci, dövlətin birinci vitse prezidenti vəzifəsinə təyin etdi. Doğrudur. Soruşa bilərsiniz ki, mən tələsmirəm ki, bu şərhləri sizə çatdırmaqda. Çünki axı qalan vitse prezident postları elə qalıbdır boş. Bəs yaxşı olmazdım ki, mən onları da gözləyim, sonra hamısını bir yerdə şərh edeyim. Amma mən bu video bəyanatı, video müraciətimi sizə yazanda fevral ayının 22-si idi. Amma bizim televiziya verilişlərimizin reqlamentinə uyğun olaraq onu məhz bugün sizin nəzərinizə çatdıracaq. Bununla belə nəzərdə tuturam ki, qalan vitse prezident postlarına da yəqin ki, bəlkə də bu çıxışım, müraciətim efirə çıxana qədər bəlkə də o təyinatlar da olacaq. Amma onlar çox da vacib deyil. Əsas məsələ bundadır. Yəni, məsələnin mayası Mehriban Əliyevadadır. İndi gəlin, qısaca sizə məlumat verim bu təyinata olan reaksiyadan. Hökumət yönümlü siyasətçilərin, sonra deputatların, İlham Əliyevin çox sayılı təbliğat maşınının nümayəndələrinin reaksiyası yəqin ki, sizə o qədər də maraqlı olmaz. Mənim üçün də ümumiyyətlə maraqlı deyil. Çünki məlum məsələdir ki,
Onlar hamısı bir ağızdan ses sese vererek Xorla İlham Əliyevi tərifləyir və onun dalınca da Mehriban xanımı tərifləyirlər, göylərə qaldırırlar ki, hələ bunu çoxdan eləmək lazım idi. Bu belə də olmalıdır, çünki o orduya, təbliğatçılar ordusuna İlham Əliyev pulu havayı yerə vermir ki, pulu verir ki, onun özünü, ailəsini, onun siyasətini təbliğ eləsinlər, tərifləsinlər, vəsf eləsinlər, mədh eləsinlər. Onlar da bu işdən məşğuldurlar. Doğrudur. Kənardan baxanda adamın onlara yazığı gəlir, çünki bu adamlar nə bir əxlaq, nə bir mənəviyyat, nə bir əqidə sahibi deyirlər. Ancaq onlara verilən pulun xatirinə bəlkü özlərini, öz ailələrini, yaxınlarını, hətta bütün xalqı da ayaqları altına basıb keçməyə hazırdılar ki, təki İlham Əliyev prezident olsun, hakimiyyətdə olsun, onun ailəsi, ailə üzvləri hakimiyyətdə olsunlar və onlar da bunların o paylarını versinlər ki, bunlar da özlərinə bir zavallı gün ağlaya bilsinlər. Mənim üçün maraqlı olan, belə hesab edirəm ki, sizin üçün də maraqlı olan Azərbaycanda özünə müxalifət deyən və güya hakimiyyət uğrunda Əliyevlər hakimiyyətinə, iqtidarına qarşı mübarizə aparan qüvvələrin və xüsusilə onların liderlərinin reaksiyasıdır. Ona görə də mən bugün bu verilişi yazmazdan əvvəl əsas müxalifət hesab olunan Xalq Cəbhəsi partiyasının lideri Əli Kərimlinin, sonra Müsavat Partiyasının keçmiş başqanı İsa Qəmbərin müraciətlərinə də baxdım, diqqətlə qulaq astım ki, görək özünə müxalifət deyən, hakimiyyət uğrunda mübarizə güya aparan bu qüvvələr bu hadisəyə necə don geyindirirlər, necə qiymət verirlər və ən əsası bu ailə diktaturasının güclənməsinə qarşı hansı yolu xalqa göstərirlər? Çıxış yolu axı nədədir? Əgər bunlar müxalifətdədirlərsə, əgər bunlar müxalifətin liderləri, ideologlardırsa, onda onlar bu vəziyyətdən çıxış yolunu göstərməlidirlər xalqa. Çünki axı onlar hakimiyyət uğrunda mübarizə aparırlarsa, onda birinci növbədə onların özləri başa düşməlidir ki, bu təyinatın, Mehriban Əliyevanın birinci vitse prezident vəzifəsinə təyin olunmasının əsas mənası, mahiyyəti, məğzi bir şeydir. Bu, Azərbaycan dövlətini məhvə aparır. Bu dövlətin məhvə haqqında çox danışmışam sizə. Hesab edin ki, bu hadisə əyani şəkildə sübut edir ki, doğrudan da Azərbaycan dövləti axır-axır günlərin yaşamaqdadır. Belə bir vəziyyətdə həqiqi müxalifət, o müxalifətin liderləri bunu olduğu kimi də xalqa izah etməlidirlər ki, həm də çıxış yolunu göstərməlidirlər ki, nə eləməliyik? Görək, onlar nə deyirlər? O müxalifət liderlərinin bütün dediklərini ümumiləşdirərək bir neçə tezis formasında onların fikirlərini sizə çatdırıram. Birinci tezis. Onlar deyirlər ki, Mehriban Əliyevanın birinci vitse prezident təyin olunması qeyri-qanuni hadisədir. Əlbəttə, hüquqi cəhətdən əgər nəzərə alsaq ki, burada maraqların toqquşması var, yəni eyni hakimiyyət sistemində, icra hakimiyyəti sistemində əgər qohum, yaxın qohumlar işləyirlərsə, bu maraqların toqquşması deməkdir. Ona görə də ər, arvad, biri prezident, biri vitse-prezident ola bilməz. Maraqların toqquşması deməkdir. Bu, dünyada qəbul olunan bir məsələdir, hüquqi məsələdir. Onu da deyim ki, məhz bu maraqların toqquşması məsələsində hökumət
təbliğatçıları tez misal gətirirlər ki, ha baxın, Amerika Birləşmiş Ştatları kimi bir demokratik bir dövlətdə yeni prezident Donald Trump öz kürəkənini özünə müşavir təyin edib. Əgər o eləyibsə, biz İlham Əliyev niyə eləməməlidir? Hələ olasını demirəm ki, müşavir başqa vəzifədir. Birinci vitse-prezident başqa vəzifədir. Mən bircə onu deyirəm ki, bunu deyən o kəmsavat, o satqın, o öz xalqına nifrət edən, ancaq Heydər Əliyev ailəsi, İlham Əliyev üçün, onun ailəsi üçün canlarını qurban verməyə, heç olmasa sözdə qurban verməyə hazır olan bu təbliğat maşının nümayəndələri başa düşmürlər ki, kimsə durub onlardan soruşa bilər ki, ay balam, sən Trump'ın müşavirini misal gətirincə, Amerikada və Azərbaycanda cəmaatın həyat səviyyəsini müqayisə elə. Hələ onu demirəm ki, misal sübut deyil. Sübutu məntiqlə, dəlillə eləyərlər. Qanunun maddəsi ilə eləyərlər. Çox yerdə çox şey ola bilər. Amma bu demək deyil ki, gərək biz də bundan eləyək. Əgər bizim Azərbaycanda bu xalq hamısı o cür şad, xürrəm, piravan yaşasaydı, heç cəmaatın əlində də olmazdı ki, Mehriban Əliyevan istəmir, lap gedib onun atasını gətirib qoysun özünə. Birinci vitse prezident. Amma baxın, burada dağının dəri arasında fərq var. Yer-göy fərqi var. Ona görə də əsassızdır. Amma yenə hökumət təbliğatçılarını qoyuram bir kənara. Danışmaq istəyirəm bu müxalifət liderlərinin fikirlərindən. Yəni, onlar deyirlər ki, bu qanunsuz hadisədir. Sözüncüzü, mən buna qulaq asam da gülməkdən uğunmuşam. Soruşa bilərsiniz ki, niyə? Axı, ay cəmaat. Fərqi yoxdur. Tavışı olsun, türkü olsun, ləzgisi, avarı, başqası və s. və s. Azərbaycanın bütün şuurlu xalqı, cəmaatı, əhalisi. Bu sözü müxalifət lideri necə deyə bilər ki, Azərbaycanda qanunsuz bir iş görür İlham Əliyev. Belə çıxır ki, müxalifət liderlər deyirlər ki, yəni qalan hər şey İlham Əliyev qanunu eləyib, bircə bu təyinat qanunsuzdur. Axı, ümumiyyətlə bu müstəqil deyilən Azərbaycanda indiyə kimi bəyən qanunlu bir şey olub, bəlkə onun birinci prezidenti Ayaz Mütəllibov qanunlu yolla hakimiyyətdən kənarlaşdırılıb. Bəlkə Əbülfəz Elçibəy qanunlu yolla hakimiyyətə gəlib. Bəlkə bu cəmatın yadında deyil ki, İsa Qəmbər əmr elədi, sərəncam verdi ki, qutulardan Elçibəy çıxmalıdır. Və elə də Elçibəy çıxdı. Və bir il sonra göy Elçibəy qanunlu yolla hakimiyyətdən getdi. Yaxud Heydər Əliyev qanlı yoldan hakimiyyətə gəldi. Sonra da İlham Əliyev hakimiyyəti ondan qanlı yoldan aldı. Dünyada farklı başkanlık sistemlerinin olduğundan bahsediliyor ve dünyadaki en iyi başkanlık sisteminin de Amerika Birleşik Devletleri olduğu örneği veriliyor. Bunun dışında yarı başkanlık var. Bunun dışında partili cumhurbaşkanlığı var vesaire. Şimdi biz bir Türk tipi başkanlık sistemi, daha doğrusu Türk tipi partili cumhurbaşkanlığı sistemi kurmayı düşünüyoruz veya kurmayı düşünüyorlar kimileri. Azerbaycan'da da yarı başkanlık sistemi var sevgili izleyenler. Ama bakınız nasıl bir başkanlık sistemi. Sanki aileden aileye geçen bir başkanlık sistemiymiş gibi. Şimdi Sayın Aliyev'i biliyorsunuz. O başkan. Mehriban. Mehribansa eşi oluyor. Sayın Mehriban da eşi oluyor. Eşi olmaya devam ediyor. Ama bir kararnameyle herhalde orada da kararname var. Bir kararnameyle eşini başkan yardımcısı yaptı. Anayasayı değiştirdi, Cumhurbaşkanlığı birinci yardımcılığı makamı oluşturdu. Azerbaycan Cumhurbaşkanı Aliyev dokunulmazlık hakkı verdiği bu makama eşi Mihriban Aliyeva'yı getirdi. Aliyev
Azerbaycan Respublikası'nın prezidenti. Azerbaycan'da 14 yıldır Cumhurbaşkanlığı görevini yürüten İlham Aliyev, Eylül ayında yetkilerini arttırmak için sandığa gitti. Anayasa değişikliği referandumla kabul edildi. Aliyev'in görev süresi 5 yıldan 7 yıla çıkartıldı. Cumhurbaşkanına gerektiğinde meclisi feshedip ülkeyi erken seçime götürme hakkı verildi. En önemli değişiklik güçlü bir başkan yardımcılığı makamı kurma yetkisi oldu. Aliyev bu makama kimi atadığını Güvenlik Konseyi toplantısında açıkladı. Mehriban Aliyeva, Azerbaycan Respublikası'nın birinci viceprezidenti vazifesine tayin edilip... Bakanlar First Lady Aliyeva'yı ayakta alkışladı. Aliyev eşini yardımcısı yapmakta kalmadı. Ona dokunulmazlık da verdi. İlham Aliyev'in olmadığı zamanlarda tüm yetkileri 3 çocuk annesi 52 yaşındaki Aliyeva üstlenecek. Diyorsunuz böyle bir sistem nasıl olur diye. Demokrasi bu kadarsa bu kadarla bir sistem olur. Yani sevgili izleyenler, itiraz edecek bir makam söz konusu olamaz. İtiraz edecek bir kitleden de bahsedemezsiniz. Demokrasiyle alakalı, daha doğrusu demokratik toplumla alakalı bir durum. Buna da Azerbaycan tipi başkanlık diyor. Yani sayın yöneticiler lütfen kızmasınlar, üstlerine alınmasınlar. Evet, bu da bir yönetim şeklidir. Ama ne kadar demokratik olduğu, ne kadar insan haklarına saygılı olduğu, ne kadar haklara, özgürlüklere saygılı olduğu tartışılabilir. Eşiydi. Şimdi birinci derecede başkan yardımcısı oluverdi sayın hanımefendi. Ve önemli bir duruşma. Bu ülkede hangisi iş kanunla görülür? Adamları, insanları öldürürler, kanunla delirler. Hapishaneye basınlar, kanunla delirler. Tergip edirler, azat sözü boğurlar. İnsanların haklarının her adım başı pozurlar. Yani bunları kanunla delirler. Harada bir kanun Azerbaycan'da? Kimse kalkıp diyende ki Azerbaycan'da prezident falan şey kanunsuz edilip, elbette bana gülmek gelir. Bu adamların özleri savatsızlar. Ya da ki başka milletin adamlarıdırlar. Yani bu esas mesele de kanunsuzdur. Onun da önce daha bir fikir değiller. Mehriban Aliyeva'nın birinci viceprezident postuna tayin olunması rüsvaçılıktır. Azerbaycan'ı dünyada rüsva eləməkdir. Bak, bircə dənə məsələ deyim ki, bu son 26 illik müstəqillik dövründə Azərbaycan dünyada müsbət bir ad çıxartsın. Bəlkə o kürü diplomatiyası da onun müsbət ad çıxartmağı. Bəlkə Rusiyadan tutmuş, Türkiyədən tutmuş, Avropa, Amerikaya qədər dünyanın bütün azqalı dövlətlərində paylanan rüşvətlərdir. Rüsvayçılıq olmayan məsələ. Rüsvayçılıq deyilməyən məsələ. Axı, hansı iş İlham Əliyev xüsusilə və yaxud onun atası Heydər Əliyev olsun hakimiyyətdə olduğu dövrdə hansı iş görüblər ki o rüsvayçı olmasın ki bircə dənə ancaq bu təyinat rüsvayçılıq olur. Bu belə deməklə bu müxalifət liderləri belə çıxıyır ki Azərbaycanın dünyada əməlli başlı pak bir adı vardır. Ancaq bu təyinat veriləndə rüsvay olur. Bəlkə gülməli deyil bu. Əliyevlər torpaqları satanda, silahlı çevriliş edib hakimiyyəti ələ alanda, Azərbaycanda bir ailənin diktaturasını quranda, göründə kimi diktatura deyildi. Bunlar rüsvayçılıq deyildi. Azərbaycan rüsvay eləmirdi dünyada. Ancaq bircə bu rüsvay eləyir. Sonra ben gözləyirdim ki bu müxalifət liderləri desinlər ki nə eləmək lazımdır. Yəni dünyanın az çox babat bir sivil hər hansı bir ölkəsində Cənubi Afrika Respublikasından tutmuş üzübəri harada bir, belə bir məsələ olsaydı müxalifət heç olmasa cəmaatı mitinglərə, nümayişlərə çağırardı. Amma bəs bizim bu gün və şəkər müxalifət liderlərimiz nə deyir? Deyirlər ki, biz bunu yazacağıq, təhlil eləyəcəyik. Biz
cemaata bildirəcək bu məsələnin mahiyyəti nədir? Amma biri də demir ki, cemaat bu dövlət dağılır. Gəlin çıxın, heç olmasa bir etiraz edin ki, ay balam, bu nə deməkdir? Axı bu adamlar gözəl bilirlər ki, bugün Mehriban Əliyeva təyin olunub birinci vitse-prezident. Həmin üstündən 5 dəqiqə keçməmiş onun qızı Leyla gəlib anasını təbrik eləyir. İndi üstündən 2 gün keçəcək, həmin o Leyla da olacaq, başqa bir vitse-prezident onun anası təzdən gəlib onu təbrik eləyəcək. Mehriban Əliyeva vitse-prezident olubdur, yəni deputatlıqdan çıxmalıdır indi. Öz mandatını qaytarmalıdır. Onun yeri boşalır, Balaca Meydan 20 yaşındadır. İndi o da anasının yerində deputat olacaq. Sizə demişdim vaxtında axı. Baba turpdan yapışdı, nənə babadan yapışdı, nəvə nənədən yapışdı, nəsdən də gəlib nəvədən yapışdı, dartdılar, turpu çıxarda bilmədilər. İndi belə bir mənzərə olur axı, vaxtında demişəm sizə. İndi İlham yapışıb, ondan Mehriban Əliyeva, ondan sonra Leyla Əliyeva yapışıb, ondan sonra da onların Milli Məclisdə deputat olacaq qardaşı kiçik Heydər Məstan qismində yapışacaqlar hamısı bu ailə bir-birindən ki, bu Azərbaycanın olan qalan şirəsini də sorub çıxartsınlar. Sonra da qudbay deyib getsinlər öz işlərinə. Bu dövlət də dağılsın, ölkə də dağılsın, bu xaldan da qırlanıb vurulacaq, qalan da ki, harada başına çare qılacaq, Allah bilir. Bunu deməlidir müxalifət. Amma bu nə təhər müxalifətdir axı? Məsələn, bu müsavat partiyası, ay biz müsavat partiyasıyıq, biz müxalifət partiyasıyıq, nə təhər bu partiyadır ki, müsavat partiyasının mətbu orqanlarını, məsələn, yeni müsavat qəzeti olsun, onun Rus versiyası olsun, onların, məsələn, oxumağa ehtiyac yoxdur. Çünki onlarla, məsələn, hökumətin o haqqın az saytı arasında qətiyyən bir fərq yoxdur. Eyni materiallar, orada da çap olunur, burada da. Da bunun nəyə müxalifətdir? Üstəlik, hələ onu deməyəm ki, müsavatın bugünkü Rus dilli versiyasında hökumətin o aparıcı politologlardan birinin məqaləsi dərc olunub, orada da ki, bu təyinatı pəhpəhlə göylərə qaldırır. Amma buradan da İsəqəmbər durub cəmatın cəmat üçün nağıl danışır ki, bəs biz bunu düşüncə mərkəzində təhlil edəcəyik bunları, sonra sizə deyəcəyik. Yəni, ay başınıza deyəm. Məna bir dənədir. Bunlar nə müxalifət deyirlər, nə də ki, bu xalqa bir günahın deyirlər. Əksinə, onlar təhlil edəcəyik deyənlə nəzərdə tuturlar ki, hökumətlə, İlhamla yenə də alışverişlərini edəcəklər, aldıqlarını alacaqlar, sonra da qalan yavaş-yavaş da yiyib içəcəklər, özləri üçün yaşayacaqlar. Bax, bu da müxalifətin buna münasibəti. Cəmiyyətin bəs münasibəti nə yerdədir? Kənardan biri çıxıb deyə bilər ki, əgər bu cəmiyyətin baş bilənləri bu gündədirsə, o məzlum, zavallı xalq nə gündə ola bilər ki? Əgər onların reaksiyası belədirsə, bu xalqın reaksiyası necə ola bilər ki? Görün, bu xalq nə gündədir ki, birinci, hamıdan qabaq, o Kəlbəcərin qaçqınları təbrik edirlər ki, bəs biz sizin yanınızdayıq, Mehriban xanım. Hansı günlərinə onu yanındadılar, mən bilmirəm. Bəlkə siz bilirsiniz. Oradan bir-bir hamısı biri yazır, qəlbi Azərbaycanlar hamısı sizinlədir. O birisi yazır ki, nəvli filankəslər sizinlədir. Ayaz Mütəllib oldu ki, bu çox qəşək düzgün addımdır. Ayaz Mütəllibin işim yoxdur, çünki o bəlkə də ürəyində başqa şey deyir. Müəyyən mətləblərdən xəbərdardır deyir. Amma bu qaçqınlar bəs hansı günlərinə təbrik edirlər. Bax, bu cəmiyyətin reaksiyası. İndi də gəlin öz bəzi mülahizələrimi sizin nəzərinizə çatdırım. Məsələ burasındadır ki, dünyanın bu vaxtında mən heç cürə inana bilmərəm ki, İlham Əliyevə burada
avtoriter rejim kursa da, diktatura kursa da, ama indiki geosiyasi vaziyette böyle bir adıma gitmezdi. Denizçilerde böyle bir deyim var. Deyirler ki, kadın gemide olursa bu kaza, felaket alametidir. Üstelik əlavə edək. Əgər qasırda vaxtında, tufan vaxtında qadın gəmiyə minirsə, gəmidə olursa, xüsusilə komanda heyətində olursa, bu 100%-li qəza, faciədir. Ola bilməz ki, İlham Əliyev nə qədər saladinyası olsa da, heç olmasa Moskvada o qədər beynəlxalq münasibətlərin üstündə indi oxunmasa da heç olmasa koridorlarına gəzib, cəmaatla həm söhbət olubdur, o divarlardakı şəkillərə baxıbdır, orada müəyyən şeyləri onlarda oxuyubdur, müəyyən sözlər eşitibdir, nazirələrə qulaq asıbdır, heç olmasa gələk bunu bilə. Ona görə də inanmıram ki, o belə bir vaxtda belə bir addıma gedərdi. Əgər belədirsə, onda İlham Əliyevi nə məcbur eləyə bilərdi ki, belə bir addıma geçsin. Müxalif liderlər deyirlər ki, hə, başqasına etibar eləmir, ona görə özünkiləri yığır ətrafına. Yalan söhbətdir. Çünki tarixdən az çox başı çıxan hər bir şəxs gözəl bilir ki, hakimiyyət, xüsusilə padişah vəzifəsi, prezident vəzifəsi, hakimiyyət elə bir olimpdir ki, elə bir zirvədir ki, orada oturan şəxs heç kimə etibar eləmir. Öz doğma balasına da etibar eləmir. O ki qaldı, həyat yoldaşına etibar eləsin. Bunu da gözəl bilirsiniz ki, tarixdə ən çox ölüm halları, suiqəst halları kimlər tərəfindən təşkil olunur? Ata oğlu öldürüb, oğul atanı öldürüb, arvad əri öldürüb, nə bilim qız atanı öldürüb və s. və s. Niyə görə belə olubdur? Çünki çox hallarda suiqəsti padişahın yaxın ətrafı eləyir. Onun ən çox etibar elədiyi, inandığı adamlar təşkil eləyir. Çünki burada məntiq var. O padişah məhz onlardan gözləmir belə bir hərəkət. Tarixdə bunun minlərlə nümunəsi var, faktı var. Ona görə də kimsə bugün deyirsə İlham Əliyev heç kimə etibar eləmir, ancaq ailəsinə etibar eləyir, yoldaşına, nə bilim qızına və s. yalan söhbətdir. O hakimiyyət elə bir şirin şeydir ki, heç kimə orada etibar yoxdur. İlham Əliyev öz əli ilə öz həyat yoldaşını gətirib özünə vitse prezident qoyar, ondan sonra orada nə qaldı ki daha? Bir təpiti vur, at qırağa, sonra özün oturur yerində. Özdə hakimiyyəti o qədər sevən, hakimiyyəti ilə o qədər qürrələnən, sinəsinə vuran, yekəxanalıq edən, İlham Əliyev xarakterində olan bir adam necə ola bilər ki, ancaq etibar məsələsinə görə həyat yoldaşını gətirib özünə vitse prezident qoysun. Kim buna inanırsa inansın, mən buna inana bilmərəm. Əgər belədirsə onda, bəs səbəb nədədir? Bəzi müşahidəçilər qeyd edirlər ki, ya bu xarici təzliqlə əlaqədardır. Hansısa xarici qüvvələr ya İlham Əliyevə təzliq eləyiblər ki, bəs o öz imicini çox itiribdir, nə bilim, nə biabıçılıqa olubdur, Mehriban xanım da irəli çəksin, həm ölkə daxilində, güya həm xaricdə onun azdan çoxdan gönlüsüz var. Həkən ki, mən buna inanmıram, amma həmin o müşahidəçilər Mehriban Əliyevanın o posta təyin olunmasını güya hakimiyyətdə türklərin güclənməsi kimi qiymətləndirirlər. Və bu zaman misal da gətirirlər, dəlil gətirirlər ki, və necə oldu ki, həmin təyinatdan dərhal sonra Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan zəng elədi Mehriban Əliyevanın təyinatı. Yəni belə çıxır ki, bu
Türkiye'nin tezgahı altında olmuş bir işti ve hakimiyette Türklerle Kürtler arasında balans yaratmak gibi bir meseledir. Bu bir versiyadır. Babalı diyenlerin boynundadır. Ama daha bir versiya var. Bazı onu da diyeyim ki bu versiya daha şahsen benim nazarımda daha ağla batandır. Bazı harici keşfiyat organları məlumat verirlər ki, yenə deyirəm, babalı deyənlərin boynuna. Güya İlham Əliyev xeyli vaxtdır ki, sağalmaz bir bəlaya müftəla olubdur və bilir ki, ömrünə axırına çox qalmayır. Ona görə də arvadını, qızını, oğlunu gətirir, tez vəzifəyə yerləşdirir ki, özü getsə də heç olmasa hakimiyyət ailəsinin əlində qalsın. Yenə deyirəm, bu versiyalardır, müxtəlif müşahidəçilərin verdiyi məlumatlardır. Amma bütün bunlara baxmayaraq, gəlin baxaq görək, bu hadisə nəyə nəkələnə bilər? Bu yerdə mənim yadıma düşür Hacı Əbdülün dediyi sözlər. Hacı Əbdül Mehriban Əliyeva öz təbrik məktubunda yazıb ki, bu təyinatla hakimiyyətin baharı gəldi. Sözün düzü, mən burada baharlıq bir şey görmürəm. Daha doğrusu, bahar mələqədən mən başqa şey görürəm. Biraz da dəqiq desəm, mən deyərdim ki, Azərbaycanın qanlı baharı gəldi. Deməyin ki, mən belə bədxəbərəm. Yox, mən özüm də istəməzdim bunu deyəm. Amma yenə deyirəm sizə, söz vermişəm əvvəldən ki, hər şeyi öz adı ilə deyəcəm. Ona görə də deyirəm bunu sizlərə. Niyə görə mən bunu deyirəm? Məsələ burasındadır ki, Mehriban Əliyeva, vitse-prezident, birinci vitse-prezident ki, təyin olundu və ehtimal var ki, hətta prezidentliyə də iddialı olsun. Amma hələlik prezidentliyi qoyaq bir qırada, hətta birinci vitse-prezident postunda o faktik olaraq başnazir funksiyalarını yerinə yetirəcək, yəni hökumətə rəhbərliyə eləcək. Bu da o deməkdir ki, nazirlərin seçilməsi, təyinatı və s. hamısı onun səlahiyyətində olacaqdır. Nazirlər də, bütün hökumət də bilirsiniz ki, ancaq Naxçıvan Yeraz Kürt klanının əlindədir. Və bunu da bilirsiniz ki, Heydər Əliyev dünyasını dəyişəndən sonra Mehriban Əliyevin sayəsində onun başçılıq etdiyi Paşayevlar klanı indi bərk-bərk güruldamaqdadır. Gündən-günə öz mövqələrini möhkəmləndirməkdədir. Bu o deməkdir ki, Mehriban Əliyevə öz siyasətində, öz hökumətində əsas üstünlüyü məhz öz adamlarına verəcək. Onun bir nümunəsi, məsələn, belə bu günlərdə Ziya Məmmədovu çıxartdılar və iki nazirliyi birləşdirib kimi qoydular? Nazir, Mehriban Əliyevin əlinin altında işləyən bir adamı, yəni onun komandasının adamı qoydular. Bu proses belə gedəcək. Bu prosesin getməyinə işimiz yoxdur. Amma qarşı tərəf də yatmayıb axı. Axı o Naxçıvan Yeraz Qarabağ Kürt klanı o qədər çoxlu sərvətlər toplayıb ki, o qədər çoxlu özdə hər birinin özlərinin silahlı qüvvələri də var, kifayət qədər silahı var, texnikası var. Onlar hakimiyyəti belə könüllücə göz görə görə əldən verməyəcəklər. Ona görə də birinci nəticə odur ki, hakimiyyət daxilində indiyə qədər xalça altında gedən qruplar arası mübarizə ki vardı, indi xalçanın üzərinə çıxacaq. Və bu da qansız baş verən məsələ deyil. Vur, öldür, başqa yolu yoxdur. Çünki o boyda pullar, o boyda mülklər, əmlaklar, sərvətlər qansız yenidən bölünə bilməz. Bu birinci səbəb ki, bahar qanlı ola bilər. İkinci səbəb. İlham Əliyevin ötən verilişləri demişdim sizə ki, bir dənində sonuncu şansı qalıb Qarabağ məsələsində. Həm öz
o batmış imicini biraz kaldırmak, hem de Ermeni prezidentine öz gücünü sübut etmek için nihayet Rusya'nın Xarici İşler Naziri Sergey Lavrov dedirdi, Qarabağ Azərbaycanın daxili işi deyil, ona sübut eləmək üçün ki Qarabağ həqiqətən Azərbaycanın daxili işidir, o əvvəllər dediyim kimi bu yazda təzədən Qarabağda qanlı savaşa gedəcək. Bu savaşın da əvvəlki savaşlardan fərqi birdən olacaq. Yəni qələbə söhbəti yoxdur burada. Əgər hər hansı bir Azərbaycan vətəndaşı zərrə qədər də olsa Qarabağda Azərbaycan ordusunun qələbə qazanacağına ümid bəsləyirsə, ya o avamdır, ya bir savaddır, ya da özü özünün düşmənidir. Çünki orada qırılanlar o sadə cəmaatın uşaqlarıdır hamısı. Ona görə deyirəm ki, əgər indiyə kimi 1000, 1500, 2000, 2500, 500, 300 və s. hər dəfə toqquşma olanda qırılırdısa, bu dəfə say 10 minlərlə ola bilər. Ona görə də deyirəm ki, Hacı Əbdül, mən bilmirəm öz ürəyində nə tutub. Deyir ki, hakimiyyətin baharı gəldi. Mən çox narahat oluram ki, sözün doğrusu, çünki mənim xalqım da orada yaşayır. Bu bahar qanlı bahar olacaqdır. Ona görə də mən buradaca bütün sizlərə, bütün Azərbaycanın türkdilli əhalisinə, Azərbaycanın başqa xalqlarına, öz tanışlarına, ləzgilərə, avarlara, tatlara, başqalarına, hamısına müraciət edirəm. Birincisi, sizə deyirəm, bizim telekanalı izləyin. Çünki sizə sözün düzünü ancaq biz deyəcəyik. Demişik və bundan sonra da deyəcəyik. Heç bir başqa yerdə, nə hökumət kanallarında, nə müxalifət kanallarında heç kim sizə sözün düzünü deməyəcək. Allah şahiddir ki, bu kanal, Tanışlanın Milli Televiziyası sizə ancaq düz söz deyir. Və belə də olacaqdır. Ona görə istəyirsinizsə, əgər hadisələrin gələcək inkişafının necə gedəcəyini biləsiniz, bu kanala baxın. İkincisi də sizə müraciətim, təklifim odur ki, bütün bu məsələlər haqqında dərindən fikirləşin və başınıza çarə qılın. İlham Əliyev onun ailəsi üçün narahat olmayın. Onlar axı sizin üçün heç vaxt narahat olmayıblar. Onlara nə olacaq, olmayacaq, özləri bilər, bir də Ulu Allah bilər. Siz özünüz haqqında, öz balalarınız haqqında, öz gələcəyiniz haqqında fikirləşin. Fikirləşin ki, bu bataqlıqdan necə çıxa bilərsiniz? Bilin və agah olun ki, bugündən etibarən, bu təyinatdan sonra Azərbaycan dövlətinin dağılması finiş xəttinə çıxıbdır. İndi bu finiş xəttində hansı biriniz tez qaçıb canını qutara bilərsə, qaçıb getsin. Kimsə əgər qutara bilməzsə canını, daha ona Allah özü rəhm eləsin. Mənimsə sizə ən böyük arzum odur ki, başınız salamat olsun, uşaqlarınız sağ salamat olsun, sizə heç bir qədər bəla gəlməsin. Allah bəndəsiyik, müsəlmanıq, əhlişiyyəyik, ürəyində sizə qarşı heç bir kin kədər yoxdur, kin küdürət yoxdur. Mən real vəziyyəti təhlil edib öz fikirlərimi sizə çatdırıram. Sağlıqla qalın, Allah köməyiniz olsun. Kimlərə qaldı dünya, dolub boşaldı dünya. Kimlərə qaldı dünya, dolub boşaldı dünya. Olmadı sirrin açan, olmadı sirrin açan. Bir sirli qaldı dünya, olmadı sirrin açan. Olmadı sirrin açan, bir sirli qaldı dünya. Salam mənim əziz xalqım. İndicə baxdınız Fəxrəddin müəllimin çıxışına. Orada o sanki fala baxmış kimi
sizlərə açıq-aşkar dedi ki, Mehriban Əliyevanın Azərbaycanın birinci vitse prezidenti təyin olunması hakimiyyət üçün bahar olsa da, Azərbaycan dövləti və xalqı üçün qanlı bahar olacaqdı. Onu da deyim ki, Fəxrəddin müəllim öz çıxışı ötən həftə yazdığından son günlər baş verən hadisələr onun çıxışına daxil olunmayıb. Bununla belə, özünüz şahidsiniz ki, onun öz çıxışının mətnini yazdığından heç 2-3 gün keçmədi, Azərbaycanda qan düşdü. Qan düşdü. Bildiyiniz kimi, fevralın 24-dən 25-inə keçən gecə Qarabağ cəbhəsində yenə də qanlı döyüşlər oldu. Doğrudur. Azərbaycan hökuməti bu dəfə də bar-bar bağırır ki, güya erməni təxribat qrupları cəbhə xəttini keçməyə cəhd etmiş, amma Azərbaycan ordusu onları geri qaçmağa məcbur etmiş, ermənilər də güya çoxlu itkilər verərək öz əvvəlki mövqelərinə qayıtmağa məcbur olmuşlar. Onu da deyim ki, birinci dəfədir ki, Azərbaycan Müdafiə Nazirliyi etiraf edir ki, Azərbaycan tərəfindən canlı qüvvə itkisi olmuşdur. Canlı qüvvə. Mənim əzizlərim, mənim üçün nə qədər ağır olsa da bəzi sözləri sizlərə deməliyəm. Bəzi rəqəmləri sizin nəzərinizə çatdırmalıyam. Birincisi budur ki, əgər erməni əskərləri Azərbaycan tərəfə keçmişdilərsə, onda bəs niyə bir nəfər də olsun erməninin öldüyü haqqında məlumat yoxdur? İkincisi, lap başlarından yekə qələt eləyirlər. Çünki ermənilər hücuma zada keçmiklər. Mən belə başa düşürəm ki, Müdafiə Naziri Zakir Həsənov bilavasitə İlham Əliyevin tapşırığı ilə özü cəbhə xəttinə gedərək xüsusi hazırlıq görmüş, təxribat qruplarını erməni tərəfinə keçirdərək bu qanlı hadisəni törətmişdi. Bu belədir. Zakir Həsənovun hadisə vaxtı cəbhədə olduğu sizlərə məlumdur. Məlumdur. Amma soruşa bilərsiniz ki, İlham Əliyev niyə belə bir sarsaq sərəncam verməlidir ki? Ay başınıza dönüm. Dünyada daha adam qalmayıb ki, öz arvadını özünə müavin təyin edən bu Əliyevi söyüb biavr eləməsin. Azərbaycanda yaşayan cəmaat qorxusundan səsini çıxartmasa da, dünyanın hər yerindən mənim həmvətənlərim həyəcan təbili çalır ha çalır. İlhamın bu qərarına yox deyirlər. Belə bir şəraitdə çox güman ki, Əliyev belə bir provokasiyaya getməklə İstəyib ki, həm bunu Azərbaycan əskərinin Mehriban Əliyeva təbrikə kimi təqdim etsin, həm də bununla da cəmatın vətənpərvərlik hislərini xeyli qaldırmaqla bu vitse prezident söhbətini cəmatın yadından çıxarsın. Amma nə cəmatın vətənpərvərlik hislərini gücləndirə bilmədi bu bədbəxt. Həm də öz arvadına layiqli bir hədiyə etmək fırıldağı baş tutmadı. Ona görə də deyirəm ki, Əliyevin gözünə girsin həmin sərəncam. Çünki arada yenə də sadə xalqın cavan oğulları nahaq yerə şəhid oldular. Şəhid. Azərbaycanda ölənlərin sayı gizli saxlanılır. Qaş düzəldən yerdə vurub gözdə çıxartmasınlar. Yəni, əgər bu məlumatı cəmata çatdırsalar, onda xalqın vətənpərvərlik hislərini gücləndirmək əvəzinə onun üsyanına səbəb ola bilərlər. Yenə deyirəm, mənim ürəyimdən qara qanlar axır. Həm o şəhidlər üçün, həm də onların zavallı anaları üçün. Ey mənim xalqım, bilin və agah olun. Bu provokasiya vaxtı Azərbaycanın 7 hərbiçisi həlak olmuş, 32 nəfər isə ağır yaralanmışdır. Həm ölənlərin meyitləri, həm də yaralıların hamısı
erməni tərəfinin ərazisində olur. Yenə deyirəm, əgər həqiqətən erməni təxribat törətmişdisə ha, niyə mənim xalqımın balalarının meyitləri erməni tərəfində idi? Ha? O şahidlərə Allah rəhmət eləsin deyirəm. Onların babalı İlham Əliyevi tutsun. Bu namərd xalqımın axırına çıxmayınca bizim yaxamızdan əl çəkən deyil. Yox. Görmüşsünüz, faciənin səhərisi Əliyev şəllənə-şəllənə qatara getdi, mindi. Sanki ölənlər qarışqaydı. Xalqın balaları deyildi. Heç bir dövlətin prezidenti öz vətəndaşlarına qarşı bax belə etinasız davranmaz. Etinasızlıq göstərməz. Bu belədir. Mənim əzizlərim, yenə oxuyuram bizim verilişlərinin altında bəzi namərd həmyerlilərimizin yazdığı söyüş və təhqirləri. Əvvəllər dediyim kimi, gözəl bilirəm ki, onların çoxu İlham Əliyevin əlindən tula payı alanlardır. Görün, bu adamlar nə qədər bədbəxtdirlər ki, onlar öz xalqına necə nifrət edirlər ki, bu boyda qanlar da onları ağıllandırmır. Onlardan olsa, deyərlər ki, qoy bu xalq tam məhv olsun, tək İlham onların prezidenti olsun. Ona görə də deyirəm ki, İlham Əliyev bu işlərdə nə qədər günahkardırsa, onun o sandıq tulaları bir o qədər günahkardırlar. Bu ekranda dediyim lənətlər olduğu kimi onlara da çatır. Amma faciə burasındadır ki, məsələ bu şəhidlərlə də başa çatmır ha. Fəxrəddin müəllimin dediyi kimi, Əliyev Qarabağda daha böyük, daha qanlı bir savaşa hazırlaşır. Ona görə də mən sizlərə üzümü tutub bir daha deyirəm. Ay mənim xalqım, özünüz haqqında düşünün, fikirləşin. Öz balalarınız haqqında fikirləşin. Öz başınıza çarə qılın. Sonra gec olacaq. Belə bir namərd prezidenti olan xalqa düşmən lazım deyil. Əsl düşmən Əliyevdir. Bu günlərin bir günü o məhkəmə qarşısında bu xalqa qarşı törətdiyi bütün cinayətlərin hesabını verəcəkdir. Buna əmin olun. O ki qaldı İlhamın o əziz xələf arvadı Mehribana, onun aqibəti də yaxşı olmaz. Buna da əmin olun. Hay başınıza dönün. Onun Rusiya telekanalına müsahibəsinə baxdım. Gözlərim kəlləmə çıxdı. Mənə elə gəlir ki, bu arvadın başı çatmır. Əvvəla, 5 dəqiqəlik müsahibə ərzində 3 dəfə paltarını dəyişdi. Lap elə bir moda müsabiqəsinə gəlmişdi. İkincisi, bu bədbəxt iki cümləni dalbadal düzüb qoşa bilmir ha. Deyir ki, sosial məsələlərlə məşğul olacaq. Elədirsə ha, bəs onda bu boyda hökumət nəyə lazımdır? Biabırçılıqdır valla, biabırçılıq. Doğrusu, onun vəzifəyə gəlməsi mənə Çar II. Nikolay xatırladır. Tarixdən yadınızda varsa, 1896-cı ilin mayında 2-ci Nikolay taxta çıxması münasibəti ilə Xodun çölündə şadyanlıq təşkil etdi. Orada baş verən basa-basta çoxlu adamlar qırıldı. Ona görə də çarın adı qaldı Qanlı Nikolay. Mən belə bir hesab edirəm ki, bu günlərdə Qarabağ cəbhəsində 16 nəfərin şəhid, 37 nəfərin yaralandığı həmin yer elə o Xodun çölüdür. Xodun çölü. Ona görə də Mehriban Əliyeva innən belə oldu Qanlı Mehriban. Bunu bilin ki, Nikolayın axırı faciə ilə bitdi. Onu ailə üzvləri ilə birlikdə güllələdilər. Əgər İlham Əliyev öz provokasiyalarında əl çəkməsə, onun və arvadının axırı da, bax, belə olacaq. Qoy Əliyevlər, uşaqlı böyüklü, hamınlıqla bu haqda yaxşıca fikirləşsinlər.
Dostlar, sözümün sonunda Müdafiye Naziri Zakir Həsənov haqqında bir neçə kəlmə deyim. Hamınız bilirsiniz ki, o bədbəxt ömrü boyu polis işləyib. İşi gücü cəmaatın miting və nümayişlərini dağıtmaq olub. Polis ara, müharibə ara. Ona görə də gün aşırı cəmaatın balalarını aparıb qurban verir Qarabağda. Amma hələ bunu qoyuram, bir tərəfə soruşmaq istəyirəm Zakir Həsənovdan. Ay balam, sən ata deyilsən, uşağın yoxdur. Sən bilmirsən ki, cavan oğul itirmək nə deməkdir? Hər şəhid vermək yaxşı işdirsə, ha, onda öz oğlunu niyə göndərmirsən Qarabağa? Mən başa düşürəm ki, naziri bu işə məcbur edən İlham Əliyevdir. Amma burası da var ki, onu güclə vəzifədə saxlayan yoxdur ha. Ay balam, görürsən bu işin öhdəsindən gələ bilmirsən. Rədd ol get də, otur öz xarabanda. Cəmaatın balalarını yazın gəlsin heç olmasa. Allah özü köməyiniz olsun mənim əzizlərim.